Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, hörmətli izləyicilər, sevgili neftçi azarkeşləri, hər birinizi Türk Hava Yolları Futbol Mərkəzindən birbaşa bağlantı ilə salamlayırıq. Komandamızın növbəti məşq prosesini canlı olaraq isti-isti sizə təqdim edəcəyik. Futbolçularımız Sumqayıt ilə maçın hazırlığını davam etdirirlər. Bildiyiniz kimi, Premier Liqanın növbəti turu çərçivəsində Neftçi Sumqayıt ilə aprelin 4-ü saat 16:30-da Baksel Arenada qarşılaşacaq və artıq neçə gündür ki, komandamız bəzi futbolçular olmadan həmin oyunun hazırlığını davam etdirir. Artıq milli komandamızın Dünya Çempionatı 2022-nin seçmə mərhələsindəki 3 oyunu, ikisi rəsmi, biri müsabiqədən kənar olmaqla başa çatdı. Futbolçularımız da milli komandanın düşərgəsində olan futbolçular da yavaş-yavaş düşərgəyə Samir müəllimin sərəncamına qayıdırlar. Hörmətli izləyicilər, gördüyünüz kimi artıq məşq prosesi başlayıb və taktiki hazırlığa toxunmadan o görüntülərə girmədən, kadrları sizə göstərmədən bu cür isinmə hərəkətləri, müəyyən toplu çalışmaları və bəzi hazırlıq prosesindən olan görüntüləri sizə təqdim etməyə çalışacağıq. Gördüyünüz kimi artıq komanda hazırlığa başlayıb. Hər kəs öz yerindədir, məşqçilər korpusu öz yerindədir, hətta həkimlərimiz də kənardan diqqətlə izləyir. Allah eləməsin, hər hansı bir problem baş verərsə, dərhal müdaxilə etmək baxımından. Sevindirici məqam odur ki, milli komandaların düşərgəsində olan futbolçular sağ-sağlam qayıtdılar, qayıdıblar və digər futbolçular da, hələ ki, bəzi oyunçular var ki, Krivaçuk və Emin Mahmudov, yeri gəlmişən Emin Mahmudovun dünənki maçda Serbiya millisi ilə oyunda fərqlənməsi, penaltidən fərqlənməsi də əlbəttə ki, onda da özgüvəni artıracaq və Neftçiyə də sirayət eləyəcək, biz buna inanırıq. Hələ ki, düşərgədədirlər, qayıtmayıblar, yəqin ki, artıq sabahdan etibarən onları da biz məşq prosesində görəcəyik. Yəni, sözümüzün canı ondan ibarətdir ki, Samir Abbasov da mətbuat konferansında bildirmişdi ki, futbolçular sağ-salamat getsinlər, sağ-salamat qayıtsınlar, hər hansı bir zədə ilə üzləşməsinlər və şükürlər olsun ki, tam qaydasında da hər şey. Fəhmi Murad Bəyli də artıq məşqlərə qoşulub, komanda ilə birlikdə məşq etdiyini də görəcək. Eyni zamanda Ahmet Ahmedov fərdi olaraq qaçış hərəkətləri ilə məşq prosesinə başlayıb. Onda da vəziyyət nisbətən stabilləşir, düzəlir. Ümidvarıq ki, aprelin 4-ünə qədər bütün futbolçular tam qaydasında olacaqlar, heç bir əngəl, maniyə olmayacaq. Hörmətli izləyicilər, hörmətli tamaşaçılar, sevgili Neftçi fanatları, azarkeşləri, hər birinizi yenidən xoş gördük. Türk Hava Yolları Futbol Mərkəzindən canlı reportajımız davam edir. Komandamızın növbəti oyuna hazırlıq kadrlarını izləyirsiniz. Əhval-ruhiyyə yüksək səviyyədədir. Artıq Fəhmin Murad Bəyli də ümumi komanda ilə məşqlərə başlayıb, qatılıb onların sırasına. Namiq Ələskarovun da görüntülərini izlədiniz, o da artıq buradadır. Mamadou Kane də həmçinin. Yalnız iki futbolçu komandadan ayrı şəkildə məşq edir ki, söhbət Ahmet Ahmedov zədəsini sağaltmaqla məşğul olan Ahmet Ahmedov və 21 yaşlardan ibarət komandamızın heyətində, hətta yoldaşlıq oyunlarında belə meydana çıxan gənc müdafiəçimiz Mərd Çəlikdən gedir ki, o da hazırda Ahmet Ahmedovla birlikdə kənarda həm məşqi izləyir, həm də fərdi olaraq məşqdə iştirak edirlər. Operatorımız da imkan daxilində həmin o kadrları da bizimlə və eyni zamanda sizinlə bölüşəcək. Maraqlı kadrdır, görüntüdür. Bu hazırlığı, bu prosesi izləyən bu ikili də diqqət mərkəzindədir. Hazırda gördüyünüz kimi Ahmet Ahmedov və Mərd Çəlik. Ümumiyyətlə, hər bir futbolçunun simasında hiss olunur ki, əhvalları, əhval ruhiyyələri çox yaxşıdır. Bu da əlbəttə ki, komandanın ümumi hazırlığına, vəziyyətinə müsbət mənada təsirini göstərir. Ümidvarıq ki, bu minvalla da davam edib növbəti maçımıza yüksək səviyyədə çıxacaq, növbəti 3 xalımızı aktivimizə yazacaq. Məşqçilər heyəti də, futbolçular da indidən çempionluq haqqında danışmağın tez olduğunu bildirirlər. Elə biz özümüz də çox yaxşı başa düşürük bunu, əvvəlki mövsümləri də gördükdə və bunun heç də son illərdə alınmadığını gördükdə belə qənaətə gəlmək olar ki, tələsməyək, hər oyuna final maçı gözü ilə baxaq və qələbədən qələbəyə o inam, o güvən onsuz da avtomatik şəkildə artacaq və ələ xüsusda hazırda heyətimizdə dünya ulduzu Yaponiyalı Keisuke Honda kimi futbolçumuz var ki, bu da istər-istəməz, istər gənc futbolçulara, istərsə də nisbətən digər təcrübəli oyunçulara bir yaxşı stimul, motivasiya olacaq. Dediyimiz kimi, digər futbolçular artıq növbəti günlərdən, növbəti məşq proseslərindən etibarən qarşınızda olacaq, görə biləcəksiniz, izləyə biləcəksiniz onları da. Yeri gəlmişkən, bir neçə gün öncə 1-ci divizyonda B komandamızın
oyunu zamanı meydanda olan, hətta sonradan oyuna qoşulan gənc futbolçularımızın da əksəriyyəti hazırda düşərgədədir. Samir müəllimin, onun köməkçilərinin sərəncamındadır. Yeri gəlmişkən B komandamızın növbəti oyunu aprelin ikisi olacaq. Rəqib Moik futbolçular olacaq. Həmin o qarşılaşmanı da biz Neftçi TV olaraq sizə canlı olaraq təqdim edəcəyik. Eyni zamanda aprelin 4-dəki Neftçi Sumqayıt qarşılaşmasını da diqqət mərkəzində saxlayacağıq. Xüsusi olaraq oyun günü buraxılışı ilə qarşınızda olacağıq və artıq son günlərdə, son oyunlarda görməyə alışdığınız bir məsələni də reallaşdıracaq söhbət. Məhz komandamızın oyununu görüntü olmadan, həmin o maç zamanı meydanda baş verən hadisələri həyəcanlı şəkildə sizə çatdırmaqdan, şərh etməkdən gedir. Mən tək olmayacağım əlbəttə ki və qonaqlarımızla birlikdə, həmkarlarımızla birlikdə həmin o hadisəni, həmin o maçı sizə şərh etməyə çalışacaq. Müəyyən hazırlığın müəyyən hissəsi başa çatdı, toplu çalışmaları gördük və növbəti etapa keçəcək məşqçilər heyəti az sonra. Burada meydanın bizə yaxın hissəsində 2 kvadrat formalaşdırıblar məşqçilər heyəti. Yəqin ki, həmin o kadrları siz izləyə bilirsiniz və yəqin ki, az sonra həmin o kvadratların içində müəyyən təmrinləri, tapışırıqları icra edəcəklər. Odur ki, bizi izləyin, bizi izləməyə davam edin və bu kadrlarla, bu görüntülərlə sizi baş-başa qoyuruq, hörmətli tamaşaçılar. Hər hansı bir məlumat olan kimi müdaxilə etməyə çalışacağım. Hörmətli izləyicilər, artıq komandamız taktiki hazırlığa start verdiyindən biz yayımımızı elə buradaca dayandırmaq məcburiyyətindəyik. Siz də yəqin ki, anlayarsınız, anlayışla qəbul edərsiniz. Bir daha təşəkkürlər bizi izlədiyiniz üçün. Neftçinin növbəti hazırlıq prosesindən kadrları da məhz Neftçi TV vasitəsilə izləməyi unutmayın. Növbəti günlərdə yenə də qarşınızda olacaq. Futbolçularımıza, komandamıza, məşqçilərimizə uğurlar arzulayırıq və bir daha hər birinizə təşəkkürümüzü bildiririk. Bu müddət ərzində sizinlə həm söhbət mən idim İsmail Abdullayev. Sağ olun, sağlıq olsa yenə də görüşəcəyik.